Efendim yol problemi, yeterlerdi biz gediriyoruz, icra hakimliği. O asfalt çekilmeliydi bura, ancak çekildi. Ondan sonra iki icra başçısı değişip, hala ben hiçbir söhbət getirdim. Kanalımıza Ağsurayın 1-ci Qarağaclı kəndinin bir qrup sakinləri yaşadıkları məhəllənin asfalt örtüyünün olmamasından şikayətlənir. Sakinlər bildirir ki, bundan öncə 2 icra başçısı dəyişsə də hələ də yolları bu vəziyyətdə qalıb. Yeni təyin edilmiş icra hakimiyyətinin başçısına müraciət etdikdə isə asfalt çəkiləcək vədi verilib, lakin vəd olaraq qalıb. Sakinlər rayonun deputatı Tahir Kərimliyə də məlumat versə də heç bir nəticə əldə edilmədiyini, məhəllədə olan evlərin isə toz torpaq içində qaldığını deyirlər. Sakinlər problemlə bağlı aidiyyəti qurumlara müraciət edərək onların yollarının çəkilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Rəsulov Fazil Əloğlu. Bizim yol problemidir. Neçə illərdir biz gediriyoruz, icra hakimliyinə demişdik. Məktubda yazmışıq. Hələ məktubun kopyası da var məndə. Kimiz bizim bu yolu əncam çəkib. O asfalt çəkilməliydi bura, ancaq çəkilməyib. Müraciət eləmişsiniz siz məktub formasında? Bəli, məktub formasında. Cavab nə gəlir? Cavab gəlib ki, yaxın zamanda həll eləyəcək, ancaq elə ondan sonra iki icra başçısı dəyişib, hələ belə heç bir söhbət getmir. Təxmini bu yolların aqibəti nə qədərdir bu vəziyyətdədir? Bu vəziyyətdə təxmini deyəndə nə qədər çəkdilər, yarı yola qədər. Hardasa bir 7 ilə yaxındır ki, həmin yol. Əkbərov Əziz Səfəroğlu. Bax qardaşım, bu yol bir neçə dəfələrlə getmişik icraya. İcranı da heç öz yerində tapa bilməmişik bir neçə dəfə. İki icra dəyişilib. Qəbuluna girə bilmişsinizmi heç? Bəli, girmişik də. Lap sudan ötürü, yoldan ötürü. Bax indi öz-özü də gəlib çək. Bax bu yolun tozuna baxın. Bax bir buna. Bax bu toza bax. Bu ev mənim. Evdə otura bilmirik qardaşım. Evin içinə gedib çəkdən tozdur. Bir həftədə bir dəfə onu toz sorandan mümkündür örtəmizləmək. Bu dərdimizi də deməyə gedib dərdimizi deyirik, baxan yoxdur. Biz yaxşı neyiniyək, hara müraciət edək? Axsu rayonunun hansı küçəsidir? Axsu rayonu 1-ci Qaraqaşlı kənd. Qəbirsanlıq yoludur. El yoludur. Bax, qəbirsanlıq da biz, bax, bu yolla gedib gəlinir. Özünüz görürsünüz ki, bu yol nə vəziyyətdədir. Yağış yağanda burada sudan keçmək, getmək, gəlmək olmur. Bu məhlənin suyu o başdan bu başa sapoqla gedib gəlirik. Qaloşla gedib gəlirik. Elə belə gəzmək mümkündür. Evlərdəki burada sağ, sol bütün tozun içində batır. Son olaraq mən bir siz gəlmişsiniz dərdimizə axır müraciət sizə müraciət edirik ki, heç olmaya bizə bir yardım əli uzadın, bizim bu küçələr düzəlsin də. Məmmədov Aydın Əşrəboğlu. Buyurun. Biz bu yol barədə bax, rayon, keçmiş rayon icra başçısı Ənvər Seydəliyevə, rəhmətli Vahid müəllimə, Vahid Tağıyevə müraciət eləmişik. Ərzə ilə də müraciət eləmişik. Ərzənin də cavabı gəlib 2019-cu il. Yəni 2018-də yazılan ərzənin cavabı gəlib ki, 2019-cu ildə, cari ildə, yəni yol asfaltlanacaq, vurulmayıb. Ondan sonra deputat seçkilərinə yaxın Tahir Kərimliyə ərzə ilə müraciət eləmişik. Yenə baxılmayıb. Yəni qış oldu, bu yolda bizim gediş-gəlişimiz demək olar ki, olmur. Uşaqlar məktəbə gedə bilmir, gələ bilmir. Başçının qəbuluna girə bilirsiniz, görüşə bilirsiniz? Bəli, yox, bu başçıyla yox, Ənvər Seydəliyevlə görüşmüşük. İlki başçıyla görüşməmişsiniz? Yox, yox, görüşmüşük. Artıq neçə müddətdir ki, buradadır? Artıq 4 aydır, 5-ci aya keçib ki, buradadır. Qəbul üçün müraciət eləmişdiniz? Qəbul üçün müraciət eləmişik deyəndə getmişik, ora yəni mavinlər qəbul eləyir. Adı nədir yeni başçının? Yeni başçının adı, demək olar ki, tam bilmirəm, yadımdan çıxıb. Son olaraq ilə sizə müraciət eləmişik, gəlmişsiniz, sağ olun, çəkin, işıqlandırın, bəlkə görə bir dərdimizə əlaç tapın olun.